Divarlarda asılan saatlar değil, zamanı ovucumda əriyen buz dənəsi ölçür indi. Mənim sükutum qədim bir məzarlıq sükunəti, hər kəlməsi içində dəfn olunmuş adamların hekayəti. Darıxmaq bəsit bir his deyil buralarda. O ruhun pəncərəsindən boylanan kör bir dilənçi, nə işıq istəyir, nə bir tikə ümid. Sadəcə qaranlığın dadına baxır hər gecə. Ruhumun tənhalığı bir ada kimidir, xatirələrdə unudulmuş dalğaların döydüyü. Mən o adada öz kölgəmlə şahmat oynayıram və hər gedişdə mütləq uduzuram özümə. Bu sükut bir qışqırıqdır əslində, amma tezliyi o qədər yüksəkdir ki, qulaqlar deyil, yalnız sümüklər eşidir onu. Mən bulal sədaların içində özümə tərəf addımlayan tək bir qəribəm, qələmimdən damlayan mürəkkəb deyil, gözümdən düşməyə qorxan xatirələrin rəngidir. İndi deyin, kim daha tənhadır bu dünyada? Mən, yoxsa məni susmağa məhkum eləyən?